Yasamal rayonunda yanğın baş verib. Hadisə rayon ərazisindəki supermarket şəbəkələrindən birinin ərazisində qeydə alınıb. Burada kağız yeşiklər vardı, onlar yanıldı. Sonra keçdi generatora. Generator patlaması nəticəsində biz 2 dənə maşın vardı burada, onu çıxartdıq. Başımız da qarışdı şeyə maşına. Çıxartdıq aradan. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürən briqadası cəlb edilib. Hazırda alovun qarşısı alınıb və soyutma işləri aparılır.